Elçi müəllim. Necə məsləhətdir? Böyük məmləkət istəyərdik, gözəl sənətkarımızı dəvət eləyək, Elçin Hüseynovu. Bugünkü axşamımıza xüsusi dəvətlə gəlib. Salamlayırıq böyük məmləkətlə bu gözəl sənətkarımızı, usta sənətkarımızı. Onun ifasında istəyərdik gözəl nəğmələr eşidək, gözəl musiqilər eşidək. O musiqilərə, nəğmələrə biz də qoşulaq. Çünki bugün çalınan, oxunan gözəl musiqilər, gözəl mahnılar yalnız sizlərin xoş istirahətiniz üçündür. Bir də tarixin yaddaşına düşmək üçündür. Və Elçi bəy qardaşım çox çalışıb ki, bugünkü toyumuz yadda qalan toylardan olsun. Elçi bəy ilə necə demin sənin fikirləşdiyindən qat-qat yüksəkdir, qat-qat da gözəldir. Hesab edirəm bu toy haqqında hələ çox danışacaqlar. Ona görə də istəyərdim, Bab Məclisin bu məqamında məhz Elçi müəllimi dəvət edək və sözü verək gözəl sənətkarımıza. Sinan üstü yok bambulu gentan
Yurdum yuvam eskenim sen Azerbaycanım. Anam doğma vetenim sen Azerbaycanım. Yurdum yuvam eskenim sen Azerbaycanım. Anam doğma vetenim sen Azerbaycanım. Yurdum yuvam eskenim sen Azerbaycanım. Anam doğma vetenim sen Azerbaycanım. Yurdum yuvam eskenim sen Azerbaycanım. Anam doğma vetenim sen Azerbaycanım. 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 Yaşasın Azerbaycan, aziz dostlar, aziz konaklar. Ben de her bir kez salamlayıram, her bir kese can sağlığı arz ederim. Ve bu güzel günde ben bütün aksakalları, ağ bir şeyleri yürekten tebrik ederim. Allah bu güzel balanı hoşbaxt eylesin. O gün olsun Elçi Bey kardeşim, o gün olsun bu güzel balanın büyük toy meclisine davet edesiniz. Allah sizleri korusun. Ben burada bir çox insanları yakından tanıdığım için ve şüphesiz ki her biriniz bizim için doğmasız, azizsiz. Allah can sağlığı versin size ve bir çox insanlar var ki yani yakından tanıdım, yakınlaşıp görüşmediğim için üzürlü sayın. Ben her birinizin yine deyirəm, yani gözüm üstte yeriz var, kalbimde yeriz var. Allah canınızı sağ eləsin, həmişe böyle güzel günlerde görüşeyim. Elçi Bey kardeşim mənə zəng vuranda dedi ki bir neçə gün öncə bizim şəxsən mənim böyük kardeşim, mənim əzizim və mən bilirəm ki bu elin obanın böyük hörməti var həmin insana. Dedi ki Şəmi kardeşimiz dedi ki elçini dəvət elə. Deyir amma mən utandım dəvət eləməyə. Dedim kardeş orada Seymura da dedim. Dedim orada mənim kardeşim Şəminin adı varsa orada utanmağa dəyməz. Mən xahiş edirəm Şəmi başda olmaqla bütün aksaqqallarımızı, böylərimizi alqışlayaq. Allah can sağlığı versin sizə. Rizvan qardaşım, Allah hər birinizi qorusun. Allah bu elə, bu obaya daima gözəl günlər qismət eləsin. İnşallah ki 24-ü də Rauf qardaşımın balasının toyunda olacaq. Mən bütün arzusunda olanlara bu gözəl gündən qismət edirəm, arzu edirəm. O gün olsun ki bütün kapılarda, bütün evlerde hoş günler olsun. Bizler gelip iştirak edek. Ben burada Seymur'un rehberliği ettiği güzel ansambul, Niyel ansambulunu salamlayıram. Hemşe böyle güzel günlerde görüşeyim. Maşallah ki ben diyerdim ki bizde böyle değiller de sezonun en çokunu Seymur maşallah bak bu zonada olur. Demeli sizi çok isteyirler ve size hürmet edirler. Ben xahiş edirəm musiqiçilerimizi de alqışlayaq ürəkdən. Bir gün alqışlar gelsin. Ve burada değerli sənətkarlarımız var. Allah canınızı sağ eləsin. Rahim, etiram, vüqar. Her birisi. Allah sizi korusun. Allah can sağlığı versin. Ve ben isterdim burada bizim hazırladığımız bir kompozisiyaydı. Seymur dedi ki onu açılışta ifa ile. Ben hazırlaşana kadar önce Seymur Gül başladı. Ama istəyirəm bir başka bir şey de oxuyam. Sonra bilirəm ki güzel ifaçılar var burada. Yer verəcəyik. Maşallah olsun ki Akif müəllim olan tədbirdə gözəl məclislərdə bu vaxt belə səliqə səhmə olur. Allah sizə can sağlığı versin. Aslana değdi gözüm.
oğlum baxdı qızım. Min suala dindi sazım. Bu nə qardır, bu nə boran? Doğrudan mı qocalıram? Hey, doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Nə tez açdı zirvələri, indi budur pillələri. Mən enirəm aram aram, doğrudan mı qocalıram? Doğrudan mı qocalıram? Səbəbkarım var mənim. Bağda ərik var idi, salam mələk var idi. Bağda ərik var idi, salam mələk var idi. Bağda ərik qurtardı, salam mələk qurtardı, qurtardı. Bağda ərik qurtardı, salam mələk qurtardı, qurtardı. Yarlara saldım eyli, eyli.
güzelim. Ayca gel beri. Bizim güzelim. Ayca gel beri. Yandım güzelim. Ayca gel beri. Bizim güzelim. Ayca gel beri. Gelin bir alkışlayalım da Yeşim Elim. Yürekten alkış. Çok teşekkür ederim. Minnettarım. Dinlediğin için. Her birinize minnettarımı bildiririm. Allah sizler var eylesin. Hemşe böyle güzel günlerde görüşek. Subaylara güzel toylar kısmet olsun inşallah. Açmelim, bilirim. Söz deme isteyenler, musikler, sipariş verenler çoktu. Hele ki o siparişler yerine getiririk, biz hele buradayız. İnşallah devam edeceğiz. Buyurun.